Həbsxanada olan meyxanaçı Rəşad Dağlının özəl məktəblərin birində təhsil alan övladlarının təhsil haqları ödənilib. Muğan TV xəbər verir ki, bu haqda meyxanaçının oğlu Yusif sosial media hesabında məlumat verib. O, bacısı Betülün və özünün təhsil haqqının tanımadığı şəxs tərəfindən ödənildiyini vurğulayıb. Çox adam bizim təhsil haqqımızı soruşur. Tanımadığımız şəxs bizim pulumuzu ödəyib. Ailəmiz adından anonim adama təşəkkür edirik. Qeyd edək ki, qonşusu İskəndər Mehdiyevi öldürən Rəşad Dağlıya Cinayət Məcəlləsinin 120.1 və 228.4-cü maddələri ilə ittiham verilib. Röya Ağayeva, Cavid Əhmədov, Muğan TV.